Sevənlər xoş haldadır, ürək xoş əhvaldadır. Ceyhunla Sevdanın dueti adı kimi bal qalır. Siz baxın, biz də yumurta döyüşdürək. Nədən mərcə girmişdin, Nami? Mən mərcə girməyəm, keçən dəfə də uddum vermək. Necə yəni, mən udmuşdum. Udan verməliyib də yəni. Udan verməliyib, belə danışmışdım. Yox, elə şey olar. İndi əgər kim utsa verəcək yəni. Yenə? Yaxşı. Bax, Əhməd utdu.